Bizə deyilir ki, 45-in həqiqi kökünü və ya müsbət kvadrat kökünü 1%-lərə qədər təxmin edək. Düşünürəm ki, kalkulyator istifadə etməyimizi istəmirlər. Çünki belə çox asan olardı. Baxaq görəy sadəcə gələm və kağızla təxmin edə biləcəyikmi? 45-in kvadrat kökü və ya həqiqi kökü. 45 tam kvadrat kök deyil. Bunu əminliklə deyə bilərik. Bəs ona yaxın olan hansılar var? Bilirik ki 45-dən sonra gələn tam kvadrat kök 49 olacaq. Deməli bu kök altında 49-dan kiçidir və kök altında 36-dan böyükdür. 36-nın kvadrat kökü, 36-nın həqiqi kökü 6-ya bərabərdir. 49-un həqiqi kvadrat kökü 7-dir. Buradakı qiymət 6 ilə 7-nin arasında olmalıdır. Buna baxsanız görərsiz ki, bu 49-dan 4 vahid kiçikdir. 36-dan isə 9 vahid böyükdür. 36 ilə 49 arasındakı fərq 13-ə bərabərdir. 6-nın kvadratı ilə 7-nin kvadratı arasında 13 vahid bir boşluq var. Boyca ümumi hissənin 9-udur. Bu sadəcə bir təxmindir. Bəlkə də kvadratə yüksəltdiyimə görə mükəmməl alınmayacaq. Bu düz asıllılıq deyil. 7-yə, 6-ya olduğundan daha yaxın olacaq. 45 ümumi hissənin 12-də 9-udur. Baxaq. Bu isə ümumi hissənin təxminən 3/2-sidir. 3/2-nin 0.7-yə bərabər olduğunu fikirləşib, bunun 6.7 olduğunu təxmin edək. Oxşayırlar. Əslində bunu elə burdaca hesablaya bilərik. Hesablayaq. 13/9 onluq kəsr şəklində necə olacaq? 13 kök altında 9 Bura bir neçə onluq əlavə edirik. 13 9-un içində yoxdur. Amma 90-ın içində var. Baxaq görək neçə dəfə. 7 dəfə? Yox, 6 dəfə. 6 x 3 18-ə bərabərdir. 6 x 1 6, 6^1 7-yə bərabərdir. Çıxırıq və 12 əldə edirik. Təxmini 7 dəfə olur. Buradakı qiymət təxmini 0.7-dir. 120-nin içində neçə dəfə 13 var? 9 dəfə? Bəli, 9 dəfə. 9 * 3. Bunu burdan siləy. 9 * 3 = 27-yə bərabərdir. 9 * 1 = 9. 9 + 2 = 11-ə bərabərdir. Qalıq 3 qalır. Bu təxmini 0.69-a bərabərdir. Buna 6.7 desək, yaxşı bir təxmin olar. Bu 36 ilə 49 arasındakı məsafənin 0.69-udur. Gəlin 6 ilə 7 arasındakı məsafənin 0.69 hissəsini tapaq. Bu sadəcə bir təxmindir. Bu bizə dəqiq cavabı verməyəcək. İlkin bir ideya əld etmək üçün bununla istifadə etməliyik. Sonra həll edərik. 6.7-ni yoxlayaq. Bunu yoxlamağın ən yaxşı yolu kvadratına yüksəltməkdir. 6.7 vur gəlin bura vurma işarəsi yazaq. 6.7 vur 6.7. 7 vur 7 49-a bərabərdir. 7 vur 6 42. 42 üstə 4 46-ya bərabərdir. Bir addım sola keçdiyimiz üçün bura 0 yazaq. 6 vur 7 = 42. 4-ü yadda saxlayın. 6 vur 6 36. 36 üstə 4 bərabərdir 40. 9^0 = 9. 9. 6^2 = 8. 4^0 = 4. Burada bir 4 var. Virgüldən sonra 2 rəqəm var. 1 2. Bu bizə 44.89-u verdi. 6.7 bizi cavaba çox yaxınlaşdırdı. Amma məncə 1%lərə qədərini düzgün tapmamışıq. Hələ ki, 11-ə qədər nə hesablamışıq? 45 əldə etmək istəyirik. 6.7-nin kvadratı 45-dən kiçik idi. 6.71-i yoxlayaq. Bunu azc artırmalıyıq, 44.89-dan 45-ə. Bu olduqca yaxındır. Yoxlayaq. 6.71. Bir də həcmi hesablamalıyıq. Fərz edək ki, onlar kalkulyator istifadə etməyimizi istəmirlər. 1 vur 1 1-ə bərabərdir, 1 vur 7 7-yə, 1 vur 6 6-ya. Bura 0 yazaq. 7 vur 1 7, 7 vur 7 49, 7 vur 6 42-yə bərabərdir. 42 üstə 4, 46-ya bərabərdir. Burada 2 sıfırımız var. 6 vur 1 6, 6 vur 7 42. Burada yeni 4-ümüz var. 6*6=36, 36^4=40-a bərabərdir. ^40 Bu yüzdə 1 əlavə etməklə təcrübən bu nəticəyə nail etməyimiz maraqlıdır. Toplayanda görəcəyik. Bura 1 yazırıq. 7^714-ə bərabərdir. 1^6^916-ya bərabərdir. 16^622-yə bərabərdir. 2^6^2=10. 1^4=5. 4 aşağı salırıq. İndi isə vergüldən sonra 1 2 3 4 rəqəmmiz var. 1 2 3 4 6.7-ni kvadratə yüksəldək. 6.71-in kvadratı 45.24-ə bərabərdir. 6.71 1-ə qədər böyüdü. Aydınlaşdıraq. Bilirik ki, 6.7 alt kök altında 45-dən kiçidi. Bunun da azdan 171-dən kiçik olduğunu bilirik. Çünki bunu kvadratə yüksəldikdə kök altında 45-dən 1-ə qədər böyük bir ədəd alırıq. 6.7-nin kvadratə yüksəldikdə 44.89 aldıq. Hansı ki, bu 45-dən 0.11 vahid kiçik idi. 6.71-in kvadratına baxdıqda isə 45-dən 2.4 vahid böyük bir rəqəm alırıq. Bu kök altında 45-ə daha yaxındır. Əgər yüzdə birlərə qədər təxmin etsək, 6.71 ilə davam etmək istəyərdik.